İstanbul'da Qərbi Azərbaycan gerçəkliyi, tarixi həqiqətlər mövzusunda konferans keçirilib. Tədbir Azərbaycanın İstanbuldakı baş konsulluğunun və Altınbaş Universitetinin birgə təşkilatçılığı Qərbi Azərbaycan icmasının dəstəyi ilə baş tutub. Natiqlər Azərbaycan və Türkiyənin ulu öndərləri Mustafa Kemal Atatürk'ün və Heydər Əliyevin ölkələrimiz arasındakı əsrlərə dayanan münasibətlərin inkişafına əvəzsiz töhfələri, Azərbaycanın 2020-ci ildə 44 günlük vətən müharibəsi, bu ilin sentyabrında 24 saat ərzində həyata keçirilən antiterror tədbirləri nəticəsində tarixi torpaqlarımızın tamamilə azad edilməsi, dövlətimizin başçısının Xankəndi və digər ərazilərimizdə bayrağımızı ucaltmasının tarixi əhəmiyyəti barədə danışıblar. Çıxışlarda Türkiyə-Azərbaycan qardaşlığının bütün platformalarda özünü göstərdiyi kimi bundan sonra da daha da yüksələrək uğurla davam edəcəyi vurğulanıb. Sonra Azərbaycan televiziyasının hazırladığı Qərbi Azərbaycan Həqiqətləri filmi nümayiş olunub. Bir gün nə oraya gedəcəm, bir gün dönəcəm. Bu həsrətlə. Tədbir çərçivəsində ermənilərin Azərbaycanlara qarşı törətdikləri etnik təmizləmə, soyqırım və vandalizm aktlarını əks etdirən fotolardan ibarət sərgi açılıb.